Yeni şərtlər ondan ibarətdir ki, bilirsiniz, Nazirlər Kabineti yanında operativ qərargahın xüsusi metodiki göstərişi var və eyni zamanda Nazirlər Kabinetinin müəyyən qərarları da var və sərnişinlərimiz buna mütləq şəkildə əməl etməlidir. Birincisi, metropolitinə artıq belə deyək, girişdən başlayaq, sərnişinlər müvafiq icazəsi olmaqla metropolitindən istifadə edir. Kimlərdir? Bu say, bilirsiniz, 124 saylı məşhur Nazirlər Kabinetinin qərarı var. Müəssisələr var ki, əlavə bir siyahıda mütləq şəkildə buraxılır. Malıdırlar, xüsusi buraxılışla və eyni zamanda bilirsiniz ki, elektron icazə alıb müəyyən müəssisələrin əməkdaşları, yəni xidmət sahələrdə əsasən bunlar, onlar elektron icazə ilə və eyni zamanda da SMS icazə vasitəsilə insanlarımız metropolitindən istifadə edə bilərlər. Qalan hallarda heç kim metropolitinə buraxılmır. Mümkünsüzdür yəni. Mümkünsüzdür. Və digər şərtlərə keçim və ən vacib şərtlərimiz hal-hazırda bizim üçün budur. Bilirsiniz ki, metodiki göstəriş ictimaiyə açıqlanıb. Bu metodiki göstərişlər əsasən bir mənalı şəkildə tibbi maska olmadan metropolitindən istifadə etmək olmaz. Yəni, mən ilk gün, iki günün müşahidələrini də sizlə bölüşüm. Yəni, sərnişinlərimiz elə bilirdilər ki, bəziləri əsasən metropolitin girişində maskanı göstərdin polis əməkdaşına, ondan sonra onu çıxardıb rahat hərəkət etmək olar. Yəni, bu olmaz, polis, istər metropolitin əməkdaşları, yəni nəzakətlə sərnişinlərimiz onu xatırladırlar ki, girişdən ta mənzil başına çatıb metropolitin tərk edinə qədər maska mütləq şəkildə ağızda olmalıdır. Sonra bir də belə bir dəb var, yəni maskanı belə çənələrində saxlayırlar, sanki bu bir yaşmaqdır, qaynata gələndə bağlamaq lazımdır, qaynata gedəndə açmaq lazımdır. Bu dəb deyil bu maska. Maska sizi qoruyur axı. Onu çox düzgün vurğuladınız. Dünənki günün ən böyük, belə deyək, ən çox sərnişinlərə tövsiyəmiz məhz bununla bağlı olub. Maskanı aşağıda saxlayırdılar.